Rasulullah sallallahu aleyhi ve sellem Bedir döyüşündən qabaq əlindəki əsa ilə cərgələri düzəldirdi. Sahabələrdən kimisinin çiyninə, kimisinin ayağına, kimisinin qarnına vururdu ki, cərgələri düzəltsinlər. Bu vaxt Suad adlı bir sahabənin qarnından yavaşça vurub, "Düzdür, ey Suad," deyə buyurdu. Onda Suad dedi, "Ya Rasulullah, sən məni incitdin. Axı Allah səni haqq ədaləti bərqərar etmək üçün göndərib. Elə isə mənim haqqımı ver." Onda Rasulullah sallallahu aleyhi ve sellem köynəyini qaldırıb, "Gəl sən də məni vur," dedi. Suad Rasulullah sallallahu aleyhi ve sellemə yaxınlaşıb onu qucaqladı və qarnından öpdü. Rasulullah sallallahu aleyhi ve sellem soruşdu, "Niyə belə etdin ey Suad?" Suad radiyallahu anhu dedi, "Ya Rasulullah, artıq şəhidlik məqamı yaxınlaşıb. Mən istədim ki, bu dünyada sənə göstərdiyim son ehtiramım bədənimin bədəninə dəyməsi olsun." Rasulullah sallallahu aleyhi ve sellem də bu sahabə üçün Allahdan çoxlu xeyir dilədi.